salsaq kimya sənayesi təbii e, materialları əvəzləyən süni materialların istehsalını əhatə edir. Müasir dövrdə kimya sənayesinin rolu artıb məlum məsələdir ki, bu elm və texnikanın inkişafı nəticəsində, yəni belə deyək, istehsala tətbiq olunması ilə əlaqəlidir. Kimya sənayesi çoxsahəlidir əsasən. Yəni kimya sənayesini Biz grafik e, sxem şəklində göstərsək, bura 1-ci maddən kimyası buna aid olacaq. Kükürd, fosforit, duz vəsait. 2-ci, əsas kimya buna aid olacaq. Turşu, duz, qələvi, mineral, e, gübrələr. 3-cü aid olacaq. Plastik, kütlə, spirt. Yəni bu 3-cü sintez kimyasıdır. Üzvi sintez kimyası. Sintetik kimyas buna aid olacaq. Plastik kütlə. Spirit və s. Polimer kimyası, 4-cü. Polimer kimyası. Buna aid olacaq. Əsasən süni və sintetik materiallar. Sintetik materiallar. 5-ci məişət kimyası. 5-ci də məişət kimyası. Buna aiddir əsasən əzzaçılıq. Məişət kimyası. Ətriyatlar. Ətriyatlar aiddir. Məişə sənayisinə baxsaq ancaq Məşinə sənayesi əsasən 2 hissəyə ayrılır. Mexaniki əmal və kimyəvi əmal. Bir də kimyəvi əmal. Kimyəvi əmal. Mexaniki əmala nələr aiddir? Bura aiddir ağaç tədarükü. Eee, taxta şalban. Ondan sonra e, şpal, paner vəsailə. Kimyəvi mələlə aiddir. Çox əsasən karton o cümlədən e, kanifol spirt boya və s. Deməli bu e, sxemləri də bu cür qura bilərik. İndi keçək qida sənayesinə. Qida sənayəsi əhalinin ərzaqla təmin edən sahədir. Bu sahə tələb olunan xammalı əsasən kənd təsərrüfatından alır. Qida sənayəsi kənd təsərrüfatı ilə birlikdə aqrar sənaye kompleksini əmələ gətirir. Qida sənayelərinə nələr aidd? Onun sahələrinə baxaq indi. Qida sənayesi. Əsasən çörək bişirmə, konserve, şirniyat, makaron, süt pendir, un e, yütme. üstün məhsulları alkoqolsuz içkilər alkoqolsuz içkilər şərabçılıq şərabçılıq aid edilir Deməli, qida sənayesinə də məs, konserv, şirniyyat, makaron, süd, pendir, şərabçılıq, alkoqolsuz içkilər, tütün məhsulları, un yütmə və ən əsası çörək bişirmə aid edilir. Son illər inkişaf etmiş ölkələrdə demək olar ki, 3-cü sektora aid olan rabitə, bank, səhiyyə, təhsil, mədəniyyət, e, teatr, kino teatr, ondan sonra beləcə bütün xidmət sahələrindən 3-cü sektora aid olan xidmət sahələrindən istifadə daha yüksək səviyyəyə çatmışdır ki, artıq bu ölkələrdə insanların demək olar ki 70%-dən çoxu xidmət sahələrində çalışırlar və onlar az material tutumlu beləcə sənayədən istifadə edirlər ki, bu da xəstələrin azalmasına gətirib çıxarır. Kənd təsərrüfatı və sənaye sahələrinin demək olar ki, inkişaf etməkdə olan ölkələrdən bu ölkələrə e, keçən ləfətki dərsimizdə də qeyd etdiyim kimi miqrasiya etmiş insanların əməyindən istifadəyə gətirib çıxarır. Az öncə də qeyd elədiyim kimi inkişaf etmiş ölkələrin əksəriyyəti əsasən 3-cü sektorda çalışır əhalisi. Məsələn buna Amerika Qərbi Avropa, o cümlədən Yaponiyanı, Avstraliyanı misal göstərmək olar. İnkişaf etməkdə olan ölkələrdə əhalinin əksəriyyəti isə əsasən 1-ci sektorda çalışırlar. Afrikada yerləşən Ruanda, Uganda, o cümlədən Mozambik, Kviniya kimi ölkələrdə, Asiyada yerləşən Nepal, Bhutan və E, Bangladeş kimi ölkələrdə əhalinin demək olar ki 520 faizi 3-cü sektorda, qalan hissəsi isə 1-ci sektorda çalışan insanlardır. Hazırda inkişaf etmiş ölkələrin çoxunda əsasən demək olar ki 4-cü sektor formalaşır. Çünki 4-cü sektor formalaşmasına aid olan əsas xüsusiyyət informasiyaların toplanması, mübadiləsi, elmi tədqiqat işləri